Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Qəbələnin Seyid Qışlaq kəndində 4 sotun içərisində həyət evi satışa çıxıb. Ev müasir bir üslubda tikilib, içərisi tam hazırdır. Bir dənə çölünün fasadı qalıb. Kommunal xəttlərindən işığıdır, suyudur, internetidir var. Qaz ümumi kənddə yoxdur, o da ki, yaxın zamanlarda çəkiləcək ki, inşallah. Vəndam qəsəbəsinə, mərkəzinə 5-6 dəqiqəlik məsafədə yerləşir. Yəni gördüyünüz kimi bura studiya zaldır, studiya mətbəx. Yəni geniş, səliqəli, yəni müasir bir dizaynda tikilib. Bura bir otaqdır. Ümumi 3 otaqdan ibarətdir. Bura belə bir otaq. Bura sklad kimidir, yəni həm kombixana, həm qardırob kimi, yəni balaca bir otaq da burada var. Bu da digər otaq. Bu otaqda sanitar qovşağı da var. Və bir sanitar qovşağı da buradadır. Səliqəli, geniş bir evdir. İçərisi rahat. Burada balkonudur. Açıq balkon. Yəni geniş, səliqəli bir balkonu var. Qiymət də çox münasibdir. Bu ev kimə maraqlı olsa 070 654 36 00 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Yəni gözəl və münasib qiymətdir. Sağ olun, izləmədə qalın.